Türkiyədə quraqlıq səbəbiylə quruyan göllərə Ağşehir də əlavə olundu. Türkiyənin önəmli su qaynaqlarından hesab olunan göldən geriyə, görüntülərdən də izlədiyiniz kimi sadəcə çatlamış torpaq örtüyü qalıb. Bir zamanlar 5-6 metr su səviyyəsinə sahib gölün qurumasına şüursuz şəkildə suvarmanın səbəb olduğu da deyilir. Bir neçə ay öncə də Mərmərə dənizində müşahidə edilən selik qatını da xatırlayırsınız yəqin ki. Dənizin bəzi yerlərinin selikli təbəqə ilə örtülməsi mütəxəssislərin narahatlığına səbəb olmuşdu. Hətta vəziyyət o həddə çatmışdı ki, bununla bağlı tədqiqatlara başlanıldı. Hazırda fərq hiss olunacaq dərəcədə yaxşılaşıb. Ümumiyyətlə, dünyada son vaxtlar tez-tez rast gəlinən, ekosistemi təhdid edən çirklənmənin və qeyri-stabilliyin nəticələri təəssüf ki, ürəkaçan deyil. Təbii ki, bu məsələdə insanların təbiətə verdiyi zərəri də dammaq olmaz.